Salam, Real TV'de yazıcı publisist Xeyrəddin Qocanın profilidir. Xeyrəddin müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. İkinci görüşümüzdür profil layihəsində. Və bu görüş, ikinci görüş ona görə əlamətlərdir ki, biz başqa bir ölkədə mühiti, ab-havası, insanların əhval ruhiyyəsinin dəyişdiyi bir ölkədə görüşürük. Və Xeyrəddin Qoca üçün bu əhval ruhiyyə, bu mühit, bu ab-hava nədir? Yəni, mən son bizim qürur tariximizin çox vacib bir məqamını vurğuluyuram bununla. Doğrudan elədi. O zaman biz başqa adamlar idik, indi başqa adamlarıq. O zaman biz biraz narahat idik, gərgin idik. Həddindən artıq gözümüz yollarda qalmışdı, 30 il birdən. Bu boyda zəfər oldu, bu boyda müharibə oldu və çox az zamanda bu başa gəldi. Doğrusunu deyirəm, mənə yuxu kim gəlir? Sadəcə bir yuxu kim gəlir və mən həyatım boyu, yəni bu qədər həyatımda belə bir zəfəri eşitməmişəm, görməmişəm. 44 gündə 30 illik həsrətə son qoyuldu. Bundan böyük nə ola bilər ki? Mən, məsələn, indi o şəhidlər haqqında danışırlar, gecəndə televizorlarda, əsgərlərimiz haqqında danışırlar, bizim qəhrəmanlarımız, gidlərimiz haqqında danışırlar. İnanın, mən o şəhidlər hər dəfə onları görəndə elə bilirəm ki, mənim balalarıma olub, nə olubsa. Amma bütün bunların müqabilində yenə də analar, valideynlər çox ürəklə balalarını göndərdilər və indi də çox ürəklə danışırlar ki, bəs onlar ən yüksək zirvəyə ucalıblar və vətən torpaq uğrunda gedirlər, biz qürur duyuruq deyirlər. Xeyrəddin müəllim, mən əvvəldə də qeyd elədim, yazıcı publisist, amma bu siyahını artırmaq da olar. Dramaturq, diplomat, ictimai xadim və eyni zamanda redaktor, jurnalist deyək. Hansını bu sadaladıqlarımdan hansını Xeyrəddin Qoca özünə doğma hesab edir? Bilirsiniz, mən sizə deyim... Mən ona ürəyinizi daha çox qoymuşsunuz. Bəli, mən deyim sizə, bu 40 ildə bu televiziyalarda çox çıxış eləmişəm. Hər dəfə məndən soruşurlar, sən necə təqdim edək? Deyirəm, sadəcə deyin, yazıcı. Bu şeyləri sadalamağa nə ehtiyac var? Bilirsiniz, mən çox televiziyalarda da görürəm, qəzetlərdə də fikir verirəm. Bəzən adamları təqdim edəndə o qədər belə şeylər deyirlər ki, güya onunla bu adam yüksələcək. Bunun yüksəlmək olmaz. İnsanın nə qabiliyyəti varsa, nəyi varsa, işi, gücü, bunu hamı bilir. Yəni, Azərbaycan çox balaca ölkədir. Burada insanları tanıyırlar. Ona görə biraz mənə görə tövbəzkar olmaq lazım. Hər şey deməmək də olar. Amma mən açığın deyim ki, ömrü boyu yazıcı olduğum üçün fəxr eləmişim. Əlbəttə, yazıcılıq bunlardan sonra gəlib, sizin saydığınızdan sonra, bəzilərindən sonra, yəni jurnalistikadan sonra. Məsələn, sonra drama əsərləri yazmışıq, redaktor olmuşuq, filan-filan. Amma yazıcı olmaq mənim üçün nəsə belə xüsusi zövq verir və mən yazıcı kimi sözümə həmişə deyə bilirəm. Maraqlıdır mənim üçün. Deyirsiniz ki, mən yazıcılığı özümə daha yaxın bilirəm, yəni belə qeyd elədiniz. Yazıcı olaraq Azərbaycan ədəbiyyatına nə verib Xeyrəddin Qoca, özünün nəzərində? Valla, adam öz haqqında necə danışa bilər? Bilənlər bilirlər. Hər halda bir hesabat olur da insan haqqında. Mənim dram əsərlərim var, mənim kitablarım var, 20-yə qədər kitabdır, mənim publisistik kitablarım var. Mən bilməm, burada ad çəkmək nə dərəcədədir? Məsələn, insanlar mənim tanıyanlar tanıyırlar belə. Və indi də davam edirik, yazırıq, yəni hər gün yazırıq, nəsə yazırıq, sosial mediyada da yazırıq. Yeni, məsələn, mənim bu ayın 31-də mənim Xalq qəzində, məsələn, ondan çox hekayəm dərc olundu, satirik hekayəm. Ədəbiyyat qəzində yenə hekayələrim, satirik hekayələrim dərc olundu. Yəni, biz davam edirik, yazırıq. İndi insan öz haqqında nə deyə bilər? İnsan öz haqqında, o qədər, mən dram əsərlərim var, bilirsiniz, 6 piyesim var, kitablarım var. Xeyrəddin müəllim, sizə mane olanlar olubmu? Həm yaradıcılıqda, həm ictimai xadimlikdə? Mane olanlar olub da sözdür, laf çox olub. Nəyə görə mani olublar? Sadəcə, mənə gəlir ki, belə gözləri götürmür, ola bilər, paxırlıqdan, özlərinin qabiliyyəti yoxdur. Həmişə qabiliyyətsiz adamlar, istedadsız, rəyaqətsiz adamlar onun nəşsinə olan adamları sevmir. Siz bunu məndən də yaxşı bilirsiniz. Həmişə nəsə arxada, bucaqda danışır, amma mən belə şeylər fikir verməyəm, düzdə, əsəblərimə toxunub,
onlarla mübahisə də aparmışam, çoxlu işsiz də qalmışam. Bunlar olub. Hansı ki, mən onları haqqında heç və heç yerdə heç nə danışmamışam. Mən bu sualı sizə bir dəfə də vermişdim. Bəli. Ümumiyyətlə, bir diplomat olaraq, yəni siz İstanbulda bizim konsulumuz kimi fəaliyyət göstərmişsiniz. Diplomat olaraq özünüzü nə dərəcədə tam şəkildə hazırlıqlı və peşəkar hesab etmişsiniz bu məsələdə? Mən sizə deyim. Hər halda dövr özü də biraz çətin dövr idi, keçid dövr idi. Kim deyir ki, mən tam hazır diplomatam, o böyük səhv eləyir. Siz özünüzü diplomat hesab eləməmişsiniz? Yox, eləyirəm, mən diplomatam, indi də diplomatam. Mən elə demədim, mən deyirəm, kim özünü tamamilə hazırlı diplomat hesab eləyirsə, o diplomat deyil və heç vaxt olmayacaq. Çünki diplomatiya elə bir elmdir ki, o ömrü boyu öyrənilir. Ömrü boyu. Yəni, sən 80 yaşında da, 90 yaşında da, böyük rəhbərliklərdə də işləsən, böyük diplomatik idarələrdə də işləsən, xeyir yoxdur. Hər gün yeni bir şey öyrənməlisən. Diplomatiya öyrənməklə qutaran şey deyil ki. Belə. Amma mən elə gəlir ki, bir balaca mənim hazırım var. Nəyə görə? Diplomat, birisiniz gözəl geyinməyə bacarmalıdır. Diplomat hiss etməlidir ki, o Azərbaycanı təmsil eləyir. Diplomat yerişinə, duruşuna fikir verməlidir. Diplomat danışığına fikir verməlidir, mədəniyyətə fikir verməlidir. Diplomat işlədiyi ölkənin, xalqın, millətinə hörmət eləməlidir, onların qanunlarına hörmət eləməlidir. Diplomatdan çox şey tələb olunur, bilirsiniz. Çünki kənardan baxırlar ki, bu kimdir, bu Azərbaycanın, məsələn, tutaq ki, filan yerdə nümayəndəsidir. Yəni, səfiridir və yaxud konsuludur, diplomatdır. Yəni, diplomat olmaq sadəcə olur ki, bu vəzifədə işləmək demək deyil. O çox bu ağır şeydir, çox mənsubiyyətli bir vəzifədir. Xeyrəddin müəllim, çox maraqlı bir, həssas bir məqam var. Siz özünüz yazılarınızda, yəni yumoristik hekayələrinizdə və ümumiyyətlə... Mən yumoristik hekayə yazmıram, mən satira yazıram və satira xalqın dərdidir. Amma hər halda indi biz belə götürək, olsun satira. Yəni satira daha güclüdür, əlbəttə. Yəni belə götürək, sizin yazılarınızda, publisistik demək, yazılarınızda, yaxud bayaq qeyd elədiyiniz satiralarınızda həmişə tənqid var təbii, çünki bu tənqidin üzərində qurulur. Bəs özünüz necə tənqidə nə qədər açıqsınız? Məsələn, tutaq ki, Xeyrəddin Qocanı kimsə tənqid edib nə vaxtsa, qəzetdə, televiziyada, radioda necə qarşılamışsınız? Məsələn, burada xoşbəxtlikdən mən heç kim millətdən tənqid eləməyib. Niyə məsələ... tənqid eləməyib? Nədir bunun sizin? Deyim sənə, ikincisi, mən özüm tənqid eləmişəm. Bu... Deməli, mən özümə qarşı çox qəddar tənqidçiyəm. Dözülməz dərəcədə, qəddaram, özümə qarşı. Hətta özümdən də yazmışam. Kitabları da nə qədər yerlə düzdür, adım ki, orada ad yoxdur da, bilirsiniz, o feloton deyil ki, ad yazılsın. Öz başıma gələn əhvalatları da yazmışam. Öz başıma gələn əhvalatlar var. Özümü tənqid eləmişəm. Öz kəskin surətdə. Yəni, məsələn, mən çox ayıb gəlir ki, mən bu şey elədim, niyə mən bunu etdim? Sonra oturub, mən bəlkə ola bilər, bir il onu fikirləşərə bilərəm, bir neçə ay fikirləşə bilərəm. Yəni, mən özümü tənqid eləməyi bacarıram. Həddindən artıq. Və tənqidə bu dərə. Necə, yəni, mənə siz deyirsiniz ki, bu şey, məsələn, tutaq, paltarı düz geyinməmsən. Və yaxud tutaq ki, paltarınızın yanı əzikdir. Mən deyim, yox, belə deyil. Mən gəlir sizi sevəm o sözü dediyinizə görə ki, siz mən o görmədiyim şeyi mənə göstərirsiniz. Bu məni sevindirə bilər ancaq. Yəni, bu dost tənqidi deyirlər ona. Bilirsiniz, amma biri düşmənçiliklə başqa bir şey deyirsə, mən onu qətiyyən götürmərəm. Qətiyyən mümkün deyil. Ürəyim götürməz. Xeyrəddin müəllim, satira fəaliyyətinizi götürdükdə özünüzü kimin ardıcılı hesab edirsiniz ədəbiyyatda? Gəlin mən Məkkuzada, Haqverdiyə, Mirzə Ələbər Sabir, onlar mənim ustadlarımdır. Mən onların şagirdi də olmağa şərəf duyarım özümə. Amma ardıcıl sözü, gəlin insan öz yolu olsun, hər ən öz yolu. Məsələn, tut ki, gəlin mən Məkkuzada o vaxt nə yazırdı, bilirsiniz. Hər şeydən yazırdı və yaxşı yazırdı. Amma o zaman belə şeylər yox idi. Daha indiki eybəcərlər o zaman yox idi. O zaman eybəcərliklərini yazırdı. Mən bu zaman eybəcərliklərini yazıram. O özü kimi yazırdı. Mən də özü kimi yazıram. Bəs Xeyrəddin müəllim, bugün biz bir cəmiyyət olaraq Cəlil Məmməd Quluzadənin satiralarına, yaxud yumoruna deyək, onun sarkastik qələminə nə dərəcədə səmimiyik? Səmimi deyəndə ki, valla, Cəlil Məmməd Quluzadənin sevməyən adam mən görməmişəm. Olmasın Cəlil Məmməd Quluzadə, olsun Haqverdi. Bax, adını sadaladığınız. Nə dərəcədə bizdə bir səmimiyyət var, cəmiyyət olaraq? Deməli, bu Cəlil Məmməd Quluzadənin monorestadını yaradanda hazırlayır jurnalı, əməl başlıyor, rəngli şəkillər filan, kəkillər, rəssamlar.
gözəl ana dili, gözəl satiralar, gülməli, çox gülməli, gözəl, gözəl bir. Birisi də ondan sonra. Bəli. Aparır bir dənə Naxçıvanlı ziyalıya göstərir. Deyir, bunu oxu. Oxuyur, gəlmə, Məməkzadə deyir ki, belə şey mən görməmişəm, çox gözəldir. Həddindən artıq gözəl jurnaldır. Bunun tayı bərabəri, misli yoxdur. Amma çap eləmək olmaz. Deyir, niyə, bəs bu qədər təhlükəsin, sonra desən çap eləmək olmaz. Deyir ki, çünki bizim müsəlmanlar təhlüklənməyi sevirlər. Siz burada onları tənqid eləmişsiniz. İkinci biz yarla göstər, o da elə deyir. Çox təhlükəli deyir, amma çap eləmək olmaz. Amma sonra bu jurnal çıxandan sonra bütün insanlar gedirlər o jurnalı alırlar, belə baxırlar, aralıb baxırlar, şəkillər zaten gülürlər, qımışırlar, amma tez gizlədirlər döşkirlərində ki, gəyib evdə oxuyarlar. Maraqlıdır. Yəni bizim xalqın tənqidə, satiraya böyük hörməti var, böyük səmimiyyəti var. İndi oxuyurlar, oxumurlar, başqa söhbətdir. Yəni, yaxşı yazı yazı oxusunlar da. Məsələn, görürsünüz, bəzi yazıçılar, bəzi adamlar var, deyirlər ki, çıxırlar televizora, deyirlər ki, mən əsərlərimi oxumur, mən kitablar oxumur, cəmaat kitab oxumur, yaxşı eləyib oxumur. Sən gündə bir kitab yazacaqsan, cəmaat da sən kitabı oxuyacaq. Nədən şikayət edirsən? Yaxşı yaz oxusunlar da. Yaxşı yaz getsinlər, alsınlar, tapsınlar, oxusunlar. Bilirsiniz, mənə bir qəribə gəlir. Əgər siz işitsək ki, bu Xeyrəddin Qocanın bir gözəl kitabı çıxıb, nə bilim, hamı ondan danışır ki, bunu axtarıb tapıb oxuyacaqsınız. Düzdürmü? Əgər deməli, sən kitab oxumurlarsa, deməli, sən yaza bilmirsən. Deməli, sən xalqın dərdini yazmırsan. Yəni ki, əsər elə yazılmalıdır ki, xalq onu sevsin, oxusun. Mən belə deyirəm, vəssalam. Bu mənim fikrimdir. Xeyrəddin müəllim, hansı təkliflərdən imtina eləmişsiniz həyatınız boyu? Yaxşı bir təkliflər gəlib, amma imtina eləmişsiniz. Valla, mən çox təşkil olur. Mən sizə deyim, mən konsulluqdan gələndən sonra baş konsul idim, bilirsiniz, İstanbulda. Mənə dedilər ki, Dini Komitə sədrinin müavini. Dini qurumlar da 300 lirə dövlət komitəsində. Orada o, bəl-bəl, o komitənin sədri müavini. Mən dedim ki, xarş edirəm, nə qədər gec deyil. Mən fərmanımı, sənəcamımı verim, mən gedim yazı-pozumuna məşğul olum. Çünki mənim birinci dinlə əlaqəm yoxdur, heç bir əlaqəm yoxdur. Ya yaxından, ya uzaqdan. Hörmətim var. Din adamlarına, dinimizə çox böyük hörmətim var. Amma mənim heç bir əlaqəm yoxdur. Bir də ki, ümumiyyətlə, mən yaşım elə idi ki, yaşım birisi elə bir vəziyyət ki, mən nəinki mavin ən kiçik vəzifələrdə işləmişəm, ən balaca vəzifələrdə işləmişəm zamanında. Mənim yaşıma uyğun deyildi ki, məşğul olum. Xeyrəddin müəllim, bax, qəzet fəaliyyətinizə istəyirəm bir də qaydaq. Bir qəzet redaktoru olaraq sizin bu fəaliyyət dövrünüz Azərbaycan mediası üçün necə yadda qalıb? Bax, siz özünüz özündə bir hesabat verəndə ki, mən Xeyrəddin Qoca tutaq ki, elə götürək laf satiralarınızla, publisistikanızla, yaxud ümumiyyətlə sizin, bəlkə də məsəl üçün bu, belə deyək, qəzet mediasında hansısa bir yeniliyiniz mi olub? Bax, bu çox maraqlı dəstək. Mən deyim sizə, yeni odur ki, mən iki qəzeti yaratmışam və onun baş redaktoru. Bəli, bu məlumdur, təcrübə hansıda da var. İkinci də odur ki, mənim jurnalistlərim, yəni bizim işçilərə, mən həmişə azadlıq vermişəm, azadlıq. Məsələn, həftədə bir qəzet çıxırdı vaxtı ilə, sonra gündəlik olur. Mən otururlar işte, məsələn, bütün günü. Deyirdim ki, yaxşı, qəzetin materialları hazır. Niyə oturub burada vaxt keçirsiniz? Durun, gedin ailənizdən, uşağınızdan məşğul olun, gedin azad olun, gedin dəniz qırağında gəzin, teatrlara gedin, filmlərə baxın. Yəni, mən görmüşdüm ki, bəzi yerlərdə, necə deyim, Gestapo kimi, deyil, oturub burada 9-dan 6-ya qədər. Məsələn, mən 81-ci ildə onu qoyum, ora gedim. Çexədə olanda mən öyrəndim ki, qadınlar orada saat 2-dən sonra işləmirlər. Çox maraqlı bir yanaşmadır. Sadəcədən sonra qadınlar mediada yox, ümumiyyətlə qadınlar ölkədə. Ölkə üzrə işləmirlər. Bəli, ölkə üzrə sadəcədən sonra bırakırlar ki, gedə ailənlə, uşaqlarla məşhur filan. Jurnalist azad olmalıdır. Məsələn, mən özüm. Ömrü boyu tapşırıqla yazmamışam. Məsələn, tu redaktor desin ki, sən get filan şeyi yaz. Ancaq xahiş edə bilər məndən, bir-iki dənə eləyirlər, olub da elə dövlət qəzetlərində deyiblər ki, bəs məsələn, gedin filan sənətkar haqqında bir yazı yaza bilərsiniz, yazın. Mən yazmıram, qutarı getir. Mənə məcbur eləmək olmaz ki, filan yazını yaz. Elə şey mümkün deyil. Yəni, belə azadlıq vermişdim jurnalistə. Yeri gəlmişkən, bir sual yaranır. Sifarişlə yazı yazmışsınız nə vaxtsa? Bir dəfə, məsələn, Yusuf Kərimov var idi, rəhmətli. Bəli, bəli. Azərbaycan Gənclər Qəzetinin redaktoru, siz tanıyırsınız. Mənə deyir ki, get Fidanla Xuraman bacılarından yaz. Mən bunun sevinə-sevinə getdim. Əlbəttə, ehtiraz edirəm. Əgər mən istəməsəydim yazmaq, getməzdim. Yazmıram, vəssalam. Bəs imtina elədiyiniz vaxtlar olub? Həmişə.
Həmişə. Mən bu yazını yazmıram. Bu mənim xoşuma gəlmir. O adamın özü də mənim xoşuma gəlmir. Yazmıram və səlam. Başqa jurnalist göndərin. Ya məni işdən çıxardın. Yəni mümkün deyil. Bu cür mövqedə nümayiş etdiniz. Mən məcburi yaz yazmam. Məsələn siz məni sevmirsiniz. Siz məndən bir dəfə görüşmüsünüz, elədimi? Bəli, bu ikinci görüşümüzdür. İndi siz məni sevmirsiniz. Tutaq ki, xoşunuza gəlməmişəm. Da simpatiyanız yoxdur mənə. İkinci dəfə məndən verilik çəkərsiniz. Bax, belə olmaq, insan azad olmalı, yazıcı, jurnalist azad olmalıdır, azad. Azad olmasa heç nə yarada bilməz. Siz özünüzü daxilən azad hesab edirsiniz. Həmişə, həmişə. Bəs bu nə dərəcədə mane olur karyeraya? Çox mane olur. Bu, yəni dediyim, bayaq dediyim kimi adamlar var ki, istedadsız, qabiliyyətsiz, bəli, heç nə bacarmayan adamlar, bunlar həmişə paxırlıq edirlər. Deyir, niyə bu özünü azad istəyir? Niyə bu elə bilir ki, bu... Onlar elə gəlir ki, kim, bu özünü çəkir yəni, harasa, özünü yuxarıdan aparır. Yox, elə deyil. Mən çox sadə bir adamım, bunu hamı bilir Azərbaycanda, tanımayan məni yoxdur. Hamı bilir mən sadəliyimi, çox sadə bir adamım. Çox sadə öz həddindən artıq. Yəni, o şeylər məndə yoxdur. Sadəcə olaraq, bilirsiniz, bu adamlar həmişə o... İlişirlər. İlişirlər adamlara belə filan, gözləri götürmür. Niyə bu filan qələbəni qazandı, niyə bu... Onun haqqında yaxşı sözlər dedilər, mənim haqqında demədilər. Niyə bunu, məsələn, vəzifəyə qoydular, mənim qardaşım qoymadılar, gələ məni qoyadılar, qardaşım qoyadılar. Ay, bala, sən bütün vəzifələrdə işləyə bilməzsən axı. Sənin vəzifən başqadır, sən o vəzifəyə sahibsən. Yəni, sən ona layiqsən, səni ora göndərirlər. Mənim vəzifəm başqadır. Sən isə mənim vəzifəmdə işləyə bilməzsən. Hərçəndir, mənim vəzifəm də öyle, dövlətin vəzifəsidir, orada məndən başqa da adamlar işləyirlər. Amma sən deməklə ki, onu niyə qoyurlar, məni qoymurlar, sən axı göndərirlər, başqa yerə göndərirlər. Sən başqa yerə işləyirsən. Sən deməli, oraya getməməlisən ki, göndərmirlər də. Fərhədim mənim, təşəkkür edirik. Sağ olun. Bir daha bu dəyərli fikirlərinizi tamaşaçılarımızla, profilin tamaşaçıları ilə bölüşdüyünüz üçün. Ümumiyyətlə, bizim sizinlə ikinci görüşümüz də elə ad gününüz ərəfəsinə təsadüf eləyir və minnətdarlığımızı bildiririk. Hərçəndir, mən doğum günü 50 yaşında da qeyd eləməmişəm, heç zaman, heç zaman, bir dəfə də qeyd eləməmişəm. Sonra 50 yaşında bir yubiley oldu, sonra da 60, sonra da 70 və salam, bu qədər. Təşəkkür edirik bir daha. Sağ olun, sağ olun. Real TV-də yazıcı, publisist Xeyrəddin Qocanın profili idi. Salamat qalın.